Xahiş edirəm, bu qardaşa diqqətlə qulaq asın. Əsl xəyanətkarın düşmənin kim olduğunu indi eşidəcəksiniz. Rayonda pensionere ikinci grup əlilim. Paylaşın, xahiş edirəm, mütləq paylaşın. Mən şəxsən o ikisinin, hər ikisinin əqidəsindən razıyam. Onlar rayon güclü müdafiə elədilər. İndiyəcəndə onların əliyinlə milli ordunun köməyinə saxlanılır. Mən Çabanovla İlham müəllimi. Hər ikisi çox əli. Rəisin özü əgər burada Zəngilanda Bozqurt dəstəsini baxdınız, tutub içəri salmasaydı, hələ bizim Zəngilanı onlar çoxdan vermişdilər. Əsas, mən həmişə onlara öz sözlərimi, düzgün sözlərimi demişəm, onlar da məni eşidiblər. Əsas, yuxarılardan bizə kömək az oldu, zəif oldu. Neçə gündə bizə aldatdılar. Hətta İspakomuz sədri nə qədər xahiş elədi, yolda Heydər Əliyevdən ki, bir vertolyot gəlsin, o gün axşamadan gözlədik, gəlmədi. Vertolyot gəlmədi? Gəlmədi, xeyr. Nə qədər xahiş elədi, yolda Heydər Əliyevdən ki, bir vertolyot gəlsin, o gün axşamadan gözlədik, gəlmədi. Vertolyot gəlmədi? Gəlmədi, xeyr. Eşidirsiniz dostlar. Ay ki, Heydər Əliyevin vətən xaini olmasına yüzlərlə fark var, Fəzail ağamalı istəyir ki, bu cinayətləri örtbatır eləyə, atel cibənin üstünə. Bu fark deyil bunlar hamısı. Bəkilər, hakimiyyətə gəlmək üçün erməni ilə separat danışıq edən kim deyir eləyir? Hakimiyyəti qoruyub saxlamaq üçün kim elədi? 6 ro kim sat deyir eləyir? 1 milyon kim qask elədi? Heydər Əliyev. Şuşanın verilməsində kim iştirak elədi? Heydər Əliyev. Bəkilər. Bu xalqı biz anlatmağa, biz imkan verməyəcəyik. Tarixi də saxtalaşdırmağa qoymayacaq.